Əziz xalqım, sizə qısa bir Ərşad Məhəmmədli ilə bağlı video təqdim etmək istəyirəm. Təqdim edeyim, sonra ondan sonra sözümü deyirsəm. Xahiş edirəm, diqqətlə onun dediyi Bismillah sözünə, Bismillah rəhmən rəhim deməli olduğu sözə diqqətlə qulaq asın, görün o nə deyir. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim deyir. Bismillahirrahmanirrahim deyir. Baxın ayədə nə deyir? Bismillahirrahmanirrahim deyir ki: "Ya eyyuhallazina amanu." Yəqin ki baxdınız və dinlədiniz. Gördünüz ki mən onu 3 dəfə başqa-başqa videolarla götürdüyüm Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim deməyini qəsdən o hissəsini qoymuşam. Və üçüncü də biraz geniş qoydum ki fikir verəsiniz. Bismillahirrahmanirrahim demək əvəzinə o Bismillahirrahmanirrahim deyir. Yəni, Rəhman və Rəhimin əleyhinə olanın adıyla. Rəhman və Rəhimin əleyhinə kimdir? İblisdir. Yəni, bu adam bilirik, hamımız məşhur söhbətdə aşkar olan bir söhbət ki, bu masonların üzvü, masonların da istahiş etdiyi məbudları iblisdir. Bu aşkar iblisin adından deyə bilməz, çünki Azərbaycanda artıq bunu heç kim qəbul etməz. Çünki məqsəd budur ki, bu özünü İslam kimi göstərib, İslamda olanları azdırmaq, insanları azdırmaq. Ona görə bu Rəhman və Rəhim adını çəkməlidir. Bəs necə etsin ki, bu Rəhman Rəhim adından başlamaz? Çünki bunlar satanistlərdir. Və bu orada həmin bu sözü çox sürətlə deyir və Bismillahi Rəhman Rəhim. Yəni, bu cürə deməklə, ismi ilə əleyhinə Rəhman Rəhimin. Yəni, dolayısıyla, birbaşa da deyəmiz, dolayısıyla iblisin adı ilə başlayır. Və o, baxın, mən üçüncü hissəsi, üçüncü dəfəsində orada Quran ayəsini bir balaca dediyini saxladım, o hissəsini. Görün, necə aramla, necə belə dəqiqliklə o hissəsini deyir. Bu qədər aramla, səbirlə, dəqiqliklə danışan Ərşad Miri nə üçün Bismillah sözündə bu qədər tələsik və sürətlə keçir üstünə? Çünki istəmir ki, onun bu cürə aşkar deyilişi cəmaat tərəfindən asırlanıb bilinsin. Və bu məqsəd nədir? İblisin adı ilə insanlığa çaşdırmaq. Məqsədim o idi ki, bunu sizə çaşdırım. İmkanınız varsa bu videonu paylaşın, çünki ona inananlar çoxdur. Gözəl, bəzəkli sözlərlə danışır, insanların hissiyatına toxunan sözlərlə danışır. Ona görə də insanlar, yəni ibadətdən uzaqlaşmaq istəyənlər, ibadət etmək istəməyənlər onu daha çox sevirlər və ona aldanıb azırlar. Zəhmət olmasa bu videonu paylaşın.